Xoş gördük əziz dinləyicilər. Vladimir Putin Rusiya çağırır forumunda belə bir açıqlama verib ki, əgər Avropa bizlə vuruşmaq istəyirsə, biz buna hazırıq. Əvvəla bu məsələyə qiymət verək ki, istənilən dövlətlə istənilən bir təcavüzkar varsa, o onunla vuruşacaq. Bu günləri Venezuela prezidenti Maduro da Amerika ilə vuruşmağa hazırlaşır. Aydın məsələdə, əgər sənin ölkəyə bir baskı varsa, sən onunla vuruşarsan. Və bu günləri Putinin bundan istifadə etməsi çox normaldır. Çünki Putin böyük bir KGB məktəbini keçib və o heç vaxtı geriyə addım ata bilməz. O çox gözəl bilir ki, geriyə addım atmaq ümumiyyətlə faciə və məğlubiyyətdir. Yalnız və yalnız irəliyə getmək lazımdır. O bunu bilir. İkinci bir məsələ, bizim dostlarımız çox sual verirlər bu barədə. Bilirsiniz, həmişə də bu sual var ki, Ukraynanı Avropa tənha mı qoyur? Ukraynanı Avropa yenə mi tək buraxacaq? Yenə mi onu məcburən sülhə getməyə məcbur edəcəkmi? Qardaşlar, əslində qalsa bu fikirlərin ortaya çıxmasının bir səbəbi var. Rusiya qaynaqlı bir səbəbdir. Bu günləri Rusiya ictimaiyyətdə, əsasən MDB ölkələrində, Avropa ölkələrində çox güclü bir fikir kirliliyi, informasiya kirliliyi yarada bilir. Təkcə Azərbaycan siz mətbuatına baxsınız, Azərbaycan mətbuatı məhvdir də, onun televiziyaları məhvdir, Bakı TV-lər var, onlar hamısı Moskva TV-lərdir. Bu günləri Rusiya məğlub olur yazırlar. Səhərsi deyirlər ki, Rusiya filan yeri tutdu. Bu günləri Ukrayna çox ağır vəziyyətdədir deyirlər. Səhərsi deyirlər ki, Ukrayna filan yeri tutdu və Rusiya məğlub olur. Bax, bütün bu fikir çirkliliyi fonunda bütün Azərbaycan xalqı da siyasətlə az-çox başı çıxmayan insanlar düşünürlər ki, Avropa Ukraynanı tənha qoyur. Əvvəla onu yaddan saxlamaq lazımdır ki, ən ağır günlərdə hətta Rusiya əskəri Kiyevin içində olduqda belə mənim fikirlərim bu idi və həmişə də mən bu fikri öz fikrimə istinad etmirəm. Tarixə istinad edirdim ki, Ukrayna tək buraxıla bilməz. Ukrayna bu günləri, Ukraynanın bugünkü vəziyyəti Zelenski ilə ölçülməməlidir. Artıq Zelenski məsələsi kənara qoyulmalıdır. Bu Avropanın təhlükəsizliyi məsələsidir. Sadəcə olaraq burada köhnə qitənin bir qərarı ortaya çıxartma prinsipləri çox gec çəkir. Niyə gec çəkir? Çünki Avropa birlikdən ibarətdir. Avropa birliyi yalnız və yalnız hər hansı bir məsələyə qiymət verir. Ona görə də onlar gözləyirlər. Bugün Avropa ölkələri silah baxımından, ordu baxımından güclü deyil. Bunu hər kəs bilir. Bu güclü olmaması da onları müəyyən mənada Ukrayna məsələsində ağır vəziyyətə salıb. Niyə görə ağır vəziyyətə salıb? Çünki hər biri istər Fransa olsun, istər Almaniya olsun, istər İngiltərə olsun, təklikdə bir gücləri yoxdur. Yalnız birlik olaraq maliyyə gücləri var, ordu gücləri yoxdur. Təəssüflər olsun ki, Marshall müqaviləsi ilə, NATO ilə müəyyən rahatlıq tapmışlar, amma bu günləri isə dünya yenidən, Avropa yenidən Rusiyanın təhdidi altındadır. Bu mənada onların qərar verməsi üçün birlik yenidən yığışır, yenidən qərar verirlər və bu gec çəkir. Bəzi insanlar düşünür ki, Avropa Ukraynanı satırmı? Avropa Ukraynanı satmayacaq. Avropa əgər Ukraynanı satarsa özünü satacaq. Bunu bir dəfəlik anlamaq lazımdır. Ukrayna məsələsi Avropanın təhlükəsizliyi məsələsidir. Bugün yekdilliklə hamısı Zelenskini dəstəklədilər. Bəzi insanlar da Zelenskinin istefa verir. İnanın mənə, Zelenskinin istefa verib getməsini o qədər çox istəyərdim ki, bu mümkün deyil. Amma mən istəyərdim ki, onun yerinə əlbəttə Zaluzhin kimi bir insan gəlsin. Zaluzhin Rus qəssabıdır. Zaluzhin həm güclüdür, həm ordunu çox gözəl bilir, həm də o ümumiyyətlə bağışlamaz bir liderdir. Mən bunu istəyərdim. Amma bugün Zelenskinin getməsi də mümkün deyil. Çünki onun getməsi üçün şərait yaranmır. Müharibə gedən ərazidə hökumət gedə bilməz, prezident gedə bilməz. Bunlar hamısı Rusiyanın çirkli mətbuatının ortaya atdığı informasiyalardır. Milyonlarla dollar Rusiya bunun üçün pul xərcləyir. Elə belə deyil. Milyonlarla ya da təkcə Azərbaycanda nə qədər Rus trolunu görmürsünüz? Bunlar hamısı trol şəbəkəsi ilə ortaya çıxırlar və fikir kirliliyi yaratmaq istəyirlər. Amma ortada baxdıqda baxırsan, görürsən ki, bunlar hamısı bir dəniz köpüyüdür. Bu köpükdən başqa bir şey yoxdur. Yenə müharibə şiddəti ilə davam edir. Yenə də Rusiya Pokrovskda məhv günündə də əziyyət çəkir. Yenə də onun neft ayırma zavodları məhv edilir. Hər gün vurulur. Qara dənizə çıxa bilmir. Qara dəniz gəmiləri də hər gün Ukrayna ordusu tərəfindən məhv edilir. PUA-ları tərəfindən məhv edilir. Yəni həqiqət, reallıq başqadır. Amma biz bu günləri o fikir kirliliyi ortadadır və bunlar bizi aldadır. Yəni Avropanı kimsə satma imkanı yoxdur. Dediyim kimi onlar birlikdir. Onlar birlikdə bir əmr verə bilmirlər. Çünki elə bir imkanları yoxdur. Yalnız birlik
birlikdə əmr verilir. Bunun üçün də birlik yığılmalıdır, fikirlər ortaya qoyulmalıdır. Ukrayna, məsələn, Rusiya prezidenti Putin bu gün deyib ki, biz hazırıq vuruşmağa. Əlbəttə sən nəyə hazırsan? Sən Pokrovskini 18 ayda ala bilmirsən. Buna ağıllı başlı insanlar bilir. Amma Rusiya xalqına, o kələkötür Rusiya xalqına, o avam Rusiya xalqına bildirmək istəyir ki, bax görürsən, aşı biz dünyaya meydan oxuyuruq. Axı sənə normal ağıllı insanlar qoymursan sual versin. Sənə bir normal ağıllı insan qalxa desə ki, sən 18 aydır Ukraynaya verilməyən, hələ də Ukraynanın silah məsələsi bir problemi var. Ukrayna öz silahları ilə vuruşur səndən. Sən 18 ayda Pokrovskini ala bilmirsən. Sən Avropa ilə necə vuruşa bilərsən? Necə vuruşa bilərsən? Bu sualı ağıllı insanlara imkan vermir axı. Ağıllı insanlar bu sualı verdiyi də hər kəsə bəllidir. Rusiyanın və Putinin ritorikası yalnız öz xalqını sakitləşdirmək, yalnız öz xalqını özünü qalib kimi göstərmək. Amma reallıqda isə Rusiya artıq bölgə ölkəsinə çevrilib, kiçilib və Çinin proksisinə demək olar ki, çevrilir. Rusiya o boyda, Rusiya əslində Çindən asılı vəziyyətə düşüb. Əslində Trumpın da Rusiyanı xilas etməsi onu Çinin əlindən alması üçündür. Təşəkkürüm diqqətinizə.